Vaxtınızı almaq olar? Salam, əlbəttə, buyurun. Məşhur Bramaray səhifəsinin ham tərəfindən çox sevilən adminim Murad Hüseynovsisiz. Bəli, mənəm. Özünüzü necə hiss edirsiniz, Murad bəy? Diqqət mərkəzində. İşimiz var layihəsində dəvəti qəbul etdiyin üçün çox təşəkkür edirəm. Sual cavab başlamamışdan öncə izləyicilərinizə öz haqqında məlumat vermək istərdinizmi? Mən Murad Hüseynovam, ixtisas iqtisadçıyam və biraz da Azərbaycan dilini bilirəm. Murad bəy, kitab oxumaq üçün bura tez-tez gəlirsiniz? Xeyr, əslində yox, amma internetdə əfsus ki, bütün kitabları tapa bilmirəm, ona görə də. Bəs ən sevdiyiniz kitab hansıdır? Ən çox sevdiyimi demək çətindir, amma onu deyə bilərəm ki, Dan Brown'un bütün kitablarını oxumuşam. Niyə məhz Dan Brown? Üslub məni yormuş. Murad bəy, izləyiciləri mütləq oxumalısınız dediyiniz kitab varmı? Valla, mən əslində bədii ədəbiyyat oxuyuram, bu isə zövq məsələsidir. Ona görə də hər bir şəxs məncə öz kitabını özü tapmalıdır. Amma istəyirsinizsə sizlə bəzi kitabları buradan bir yerdə seçə bilərik. Qram Arazi səhifəsini yaratmaq fikirlərinizə gəlib. Əslində belə bir səhifəni çoxdan yaratmaq istəyirdim. Sadəcə günlərin bir günü bir Facebook dostumun statusunda müxtəlif sözlərin düzgün yazılışını gördükdən sonra demişdim ki, Grammar Nazi mövzusunda bir səhifə olsa, admin kimi məni dəvət eləyərsən. Sonra da qərara gəldim ki, belə bir təşəbbüsü özüm ələ alım. Fikrinizcə Azərbaycan orfoqrafiyası çox dəyişkəndir? Dəyişkəndir, bəli, dəyişkəndir, amma çox deməzdim. Ümumiyyətlə gördüyünüz işin peşənizlə əlaqəsi varmı? Heç bir əlaqəsi yoxdur, xeyr. Bəs orfoqrafiyamızı hobiyə çevirəcək qədər sizə ilham verən nə oldu? Yerli seqmentdə belə bir səhifənin olmaması oldu. Əslində, inanırdım ki, bu ideya özünü doğrulacaq. Murad bəy, ailə statusunuz nə yerdədir? Evliyəm, bir gözəl qızım var. Nə gözəl. Bəs ailə içində də qramatika ilə bağlı şirin düzəliş mübahisələr aparırsınızmı? İnanmazsınız, mənim yoldaşımın fövqəladə dərəcədə eybəcər mesaj yazdığı yeganə şəxs mənəm. Murad bəy, sizcə güclü ailə münasibətinin təməli nədir? Sevgi və qarşılıqlı hörmət. Murad bəy, ailənizlə birgə etməkdən ən çox zövq aldığınız şey nədir? Uzaq səfərə getmək, uzaq yol getmək. Bəs qızınızın inkişafı üçün nələr edirsiniz və ya nələr etməyə planlayırsınız? Əlbəttə, əsas tərbiyəsidir, mədəni insan kimi böyüməsidir və təbii ki, ondan sonra təhsili, dil biliyi və s. Murad bəy, boş zamanlarınızı nə etməyi sevirsiniz? Filmləri baxıram, kompüter oyunları oynayıram, kitab oxuyuram. Kompüter oyunları? Bəli, kompüter oyunları mənim içimdə qalmış uşağın demək olar son nəfəsidir. Bəs musiqi nə aranız necədir? Musiqi ilə bu qədər. Murad bəy, Qram Arazi səhifəsini idarə etmək sizin üçün hobidir, ya peşəkar iş? Hobidir, ancaq. Bəs səhifəni idarə etməyi düşünürəm ki, günün böyük bir qismini telefon və ya kompüter qarşısında keçirməyə tələb edir. Şəxsi həyat və şərait arasındakı balansı tənzimləyə bilirsinizmi? Adi sosial şəbəkə izləyicisinin sosial şəbəkəyə ayırdığı vaxtı mən də səhifəyə ayırıram. Sadəcə iş arasındadır ki, belə gətirib çıxır ki, mən şəxsi hesabıma vaxt ayıra bilmirəm. Murad bəy, niyə məhz Qram Arazi? Qramar Nazi ifadəsindən götürülüb. Bu da internet folklorunda əsasən qrammatikaya nasist tələbkarlığı ilə yanaşan insanlara aid olunur. Bəs səhifənin adını dəyişməyi nə vaxtsa düşünmüsünüzmü? Əslində düşünmüşəm, amma səhifə artıq kifayət qədər məşhur olduqdan sonra ad dəyişiminin uğursuz ola biləcəyini də ehtimal edirəm. Qram Arazidə bir məlumat paylaşarkən doğruluğunu yoxladığınız mənbələr varmı? Əlbəttə, dərsliklər, orfoqrafiya lüğəti, izahlı lüğət və s. və ilaxır. İki çəz zəhmət olmasın. Murad bəy, gününüzün hansı hissəsini, daha dəqiq desəm, nə qədər hissəsini Qram Arazi səhifəsi üçün ayırırsınız? Ən azı 5%-ini. Ola bilər ki, bu artıq səhifənin fəallığından, tendensiyaların çoxluğundan asılıdır. Amma ən azından heç bir paylaşma olmasa belə səhifədə, səhifəm izləyicilər tərəfindən gəlmiş mütəmadi sualları cavablandırmalı da oluram. Ona görə ən azı 5%-ini. Yəqin ki, Qram Arazi səhifəsi böyüdükcə səhifədən gözləntilər də böyüyür. Bu gözləntiləri qarşılamaq üçün nələr planlayırsınız? Əlbəttə, səhifənin ünvanına tez-tez müxtəlif təkliflər, müxtəlif hətta iradlar da olur. Paylaşımlar barədə, səhifənin üslubu barədə. Bunlar da nəzərə alınır. Məsələn, daha çox tələb eləyirdilər ki, orfoqrafik səhiflərlə bir yerdə üslubi səhiflər, leksik səhiflər də paylaşılsın. Hansı ki, artıq yerinə yetirilir, paylaşılır. Təkcə yazı qaydalarına deyil, üslub qaydalarına, leksik səhiflər də yer ayrılır. Gələcəkdən danışmışkən, bəlkə keçmişə də qaydaq. Yəqin ki, məktəb vaxtı Azərbaycan dərslərindən daimi 5 almışsınız. Pis oxumadım, bəli. Üzr istəyirəm, zamanla bağlı kitablarımız bunlardır. Çox sağ olun, təşəkkür edirəm.
Təşəkkür edirəm. Bəli. Bəs uşaq vaxtında sözlərin yazılışına bu qədər önəm verirdiniz? Xeyr, müəyyən bir yaş dövründən başladı uşaqlarda. Ailənin dəcəliyə sakit uşaq olmuşsunuz? Sakit, daha çox sakit deyərdim. Amma o sakit uşaq imici məndə etdiyim dəcəlliklərin üstünü örtbasır eləməyə kömək edirdi. Bəs uşaqlıqla bağlı ən yadda qalan xatirəniz nədir? Elə o sakit uşaq imicindən bağlı idi. İbtidai siniflərdə oxuyardım, bilmirəm neçə yaşında, balacaydım. Bir dostumla yarışırdı kim daha uzağa daş atacaq. Elə oldu ki, mənim atdığım daş uzaqdakı bir uşağın başına dəydi. Onun da anası gəldi bizə tərəf və düz yanımdakı elə dayandığım dostumu başladı danlamağa mənim əvəzimə. Sadəcə mənim o sakit uşaq imicimə görə inanmadı ki, mən atarım onu. Nəysə, doğrusu qorxmuşdum, ona görə boynuma almadım ki, əslində mən idim daşı atan. Yanımdakı da sağ olsun, satmadı məni. Murad bəy, məktəb vaxtı böyüyəndə nə olacaqsan sualına cavab verirdiniz? Kim olacaqsan deyirdim, elə olmalıdır. Zarafatdır. Əslində, müxtəlif yaş dövrlərlə bağlı istəklərim dəyişirdi, sadəcə maraq dairəm, məsələn. Rəssam olmaq istəyirdim, aktyor olmaq istəyirdim, tərcüməçi olmaq istəyirdim və s. bu cür. Murad bəy, uşaqlıq arzunuz da indiki fəaliyyətiniz arasında fərq nə dərəcədə böyükdür? Çox böyükdür, çünki əvvəlki istədiyim peşələr, onlar sadəcə mənim yaş dövrüm keçdikcə maraq göstərdiyim sahələr idi. Heç mən onlara arzu da deməzdim, sadəcə maraq sahələri idi. Mən uşaq vaxtı mən Sega arzuluyurdum, Disneyland arzuluyurdum. Qramaris səhifəsini nə vaxtsa sayta çevirmək planınız varmı? Əlbəttə, belə bir plan var. Hətta müəyyən, kiçik də olsa müəyyən işlər görülür bu istiqamətdə. Amma bilirsiniz, bu külli miqdarda vaxt və maliyyə vəsaiti tələb edir, ona görə də asan bir iş deyil. Murad bəy, sizcə insanların paylaşımlarda bu qədər səhvə yol verməsi savadsızlıqdan xəbər verir, ya bu sadəcə təsadüf ehtiyatsızlıqdır? Deməzdim, savadsızlıq deməzdim mən buna. Hər bir insan hər bir səbəbə görə, istənilən bir səbəbə görə səhvə yol verə bilər. Yorğunluq, diqqətsizlik və s. Mən yəni, hər hansısa bir sahədə biliyi az olan insana savadsız deməzdim. Çünki həmin insanın elə bir sahədə biliyi ola bilər ki, mən həmin sahədə ümumiyyətlə mənim anlayışım olmasın. Murad bəy, sizcə dilimizin inkişafı üçün bir vətəndaş olaraq nə etməliyik? Bir vətəndaş olaraq, bizim boynumuza düşən hər bir vətəndaş olaraq biz sadəcə dilimizi bilməli, hörmət etməli və istifadə eləməliyik ondan. Amma əsas dilə təsir göstərən mədəniyyət amilləridir məncə. Yəni, bu mədəniyyət sahəsində çalışan şəxslərin daha çox bu istiqamətdə, dil istiqamətində, mədəniyyət istiqamətində təsir göstərə biləcək şəxslərin fəaliyyətindən çox şey asılıdır. Əslində, bir vətəndaş olaraq ən faydalı işi siz bizə edirsiniz. Yəni, bu qramaris səhifəsini deyirəm. Bəs maarifləndirici layihələr keçirməyi düşünmürsünüz? Əslində, ən böyük işi müəllimlər görür. Bunu etiraf eləmək lazımdır və bilmək lazımdır. Amma maarifləndirici layihələrə gəldikdə isə bəli, belə planlar var. Amma iş orasındadır ki, karantin rejimi səbəbindən həmin layihələrin keçirilmə vaxtı hələ dəqiq deyil. Təəssüf ki, bir qisim kütlə qramarazi səhifəsinin bizə verdiyi faydaları görməkdə çətinlik çəkir. Bu sizin işinizə mane olmur. Səhifəyə yazılan tənqid dolu rəylər, smajlar. Məsxərədən, çobudluqdan kənar olan tənqidə hər zaman açığam. Bəli, səhifənin ünvanına tənqidlər olur və bu cür tənqidlər, ümumiyyətlə, tənqid səhifənin inkişaf etməsinə kömək edir. Düşünürəm ki, yazılan mesajlar, rəylər tək tənqid dolu olmur. Yəni, müsbət rəylər sizə nə dərəcədə motivasiya verir? Əlbəttə, həvəsləndirir. Səhifə yaranan gündən bu günə qədər səhifəyə gələn müsbət rəylər hər zaman gözlədiyimdən çox olub. Amma yenə də dediyim kimi, müsbət rəylər həvəsləndirirsə, tənqid hər zaman inkişafa kömək edir. Murad bəy, sizcə uğura gedən yolda qarşıya qoyulmalı ən önəmli məqsəd nədir? Uğura gedən yolun özü məqsədlərdən heç də az önəmli deyil məncə. Məqsədlər qarşıya qoyulur və bunun üçün bir yol keçirməli olur. Mənim üçün əsas elə məqsəd qədər önəmli elə yolun özüdür. Mən səhifəni yaradarkən heç bir məqsədim yox idi. Əsas yol idi. Mənə sadəcə maraqlı idi ki, bu yol gətirib məni hara çıxaracaq və elə
Bu yolda elə sizlə də görüşdük. Bəs uğursuzluqla nəticələn qərarlarınızda özünüzü necə motivasiya edirsiniz? Mənim uğur istəyim uğursuzluq təəssüfümdən sadəcə daha güclüdür. O da ona gətirib çıxardır ki, bu cür uğursuzluqlar məni dayandırmır. Həm də digər tərəfdə mən motivasiyaya da o qədər də önəm vermirəm. Demək olar, motivasiyadan istifadə eləmirəm. Mən daha çox vərdişə inanıram. Mən, məsələn, bu səhifənin fəaliyyəti ilə məşğulamsa, mən hər gün bununla məşğul olacaq. Bu artıq mənim bir hissəmə çevrilib. Robot kimi, yəni hər gün bu səhifə ilə məşğul olmaq mənim motivasiyam deyil, mənim vərdişimdir. Ona görə də düşünürəm ki, motivasiyadan daha çox hərəkət verici qüvvə məhz bu vərdiş olmalıdır. Murad bəy, gün ərzində səhifədə paylaşım limiti nə qədərdir? Minimum 2 paylaşım, maksimum isə yoxdur, çox ola bilər. Bəs səhifəni aktiv saxlamaq üçün paylaşımlarınızdan əlavə nələr edirsiniz? Ümumiyyətlə, səhifənin heç prinsipi elə qurulub ki, əgər həmin prinsipə riayət olunsa, aktivlik aşağı düşməyəcək olduğu kimi qalmalıdır, ya da artmalıdır. Qramarızı səhifəsi neçə ildir var? 5 il, 2016-cı ilin oktyabr ayında. Hal-hazırda səhifənin neçə izləyicisi var? 39 mindən çox izləyici Facebook səhifəsindədir, 6 mindən çox izləyici Instagram səhifəsində. Ümumi izləyicilərin sayına gəldikdə haradasa 50 minə qədər izləyici ümumiyyətlə Qramarazi səhifəsini izləyir. Bildiyim qədər elə Qramarazi həm Instagramdan da Facebookda var dediyiniz kimi. Hansının aktivliyi daha çoxdur? Facebookda, əlbəttə Facebookda. Çünki səhifə ümumiyyətlə özü Facebookda yaranıb və orada məşhurlaşıb. Instagramdakı səhifə isə hələ gəncdir. Murad bəy, hansı faktorlar əsasında səhifənin insanlara faydalı olduğunu düşünmüsünüz? Əsas ən faydalı paylaşımlar digər yazılardakı səhvlərdən ibarət olan paylaşımlardır. Çünki orada paylaşımın mövzusu daha rəngarəngdir. Qrammatika aid, punktuasiya aid, leksika aid daha rəngarəng səhvlər olur. Səhifəni ilk yaratdığınız dövrlərdə qarşınıza hansı problemlər çıxıb? İlk yaratdığım dövrlərdə əsas problem ondan ibarət idi ki, paylaşımlar ancaq bir tipli idi. Bir tipli idi, yəni yalnız digər səhifələrdən olan səhiflər paylaşılırdı, rəngarənglik yox idi. İndi isə artıq müxtəlif növ paylaşımlar var, hətta yumoristik paylaşımlar var, yazı qaydalar haqqında, hər ehtimala qarşı rubrikası var və s. Bəs səhifənin Azərbaycanda bu qədər səs alacağını gözləyirdinizmi? Xeyr, heç vaxt. Hər zaman, ümumiyyətlə səhifənin aktuallığı hər zaman, hətta bu gündə məni təəccübləndirir. Çünki gördüyüm odur ki, səhifənin ümumiyyətlə təsir dairəsi 39 min nəfərdən daha genişdir. Səhifənin tək administrisiz ya başqa idarə edənlər də var? Var. Facebookdakı səhifəni təkcə mən idarə edirəm. Amma Instagramdakı səhifənin idarəsində isə mənə Səadət Nuğay və İTV Xəbər verilişinin aparıcısı Nərmin Salmanova iştirak edir. Sizcə Azərbaycanda təhsilin inkişafı üçün hansı addımlar atılmalıdır? Müəllimlərin motivasiyası. Mən düşünürəm ki, müəllimlərin motivasiyası önəmlidir bu işdə. Çünki müəllimləri bu öz işlərinə həvəsləndirici amillər nə qədər çox olsa, təhsilin keyfiyyəti də o qədər yüksək olacaq. Məsələn, mən əgər bu gün Azərbaycan dilini alababat bilirəmsə, bu yalnız mənim orta məktəb müəlliminin sayəsindədir. İndiyə kimi səhifədə çoxu rəsmilərin, saytların yazılışına səhvlər cəhətlənici görürük. Yəni, bununla bağlı hər hansı bir problem yaşamamısınız? Heç bir problem olmayıb. Sadəcə, bəzən elə olur ki, bu cür paylaşımlar bəzi izləyicilərin səhifə haqqında yanlış təsəvvürünün yaranmasına səbəb olur. Amma bu, belə bir ciddi problem deyil. Bəs səhvləri cəhətləyiniz üçün sizə təşəkkür edənlər olubmu? Bəli, əlbəttə. Çox hallarda elə olur və bu da ona gətirib çıxarır ki, səhifədəki izləyicilərin həmin şəxslərə, həmin qurumlara qarşı rəğbəti 1-5 artıb. Bəs tənqid? Tənqid olaraq deyirlər ki, cəmatda səhv dursan, öz səhifənin adı ingilisidir. Murad bəy, mənim dilim mənim kimliyimdir deyim ilə nə qədər razısınız? Bilirsiniz, insanın milli mənsubluğu onun təkcə şəxsiyyət vəsiqəsində yazılan məlumatdan ibarət olmur axı məncə. Murad bəy, özünüzü 3 kəlmə ilə izah edə bilərsinizmi? Bacarmaram, bilirsiniz. Çünki insan özü haqqında danışdıqda, mən ümumiyyətlə özüm haqqında danışmağı sevmirəm. İnsan özü haqqında danışdıqda daha çox olduğu kimi deyil, özünü olmaq istədiyi kimi təsvir edir. Ona görə də ona cavab verməyə çətinlik çəkirəm.
Murad bəy, heç kimin bilmədiyi xüsusi istedadınız varmı? Bəli, məsələn, rəsm, şəkil çəkə bilirəm. O da mənim köhnə, üstünü toz basmış məşğuliyyətlərimdən biri olub. Sübut edə bilərsiniz. Çalışaram. O, yaxşı. Bir saniyə. Fil? İlan udmuş fil. Bir səbəb, niyə bunu? Balaca Şahzadədə, ümumiyyətlə, Balaca Şahzadənin özünü çəkdiyi bir şəkil var idi. O, fil udmuş ilanı təsvir edirdi. Mən isə ilan udmuş fili çəkdim. Çox sağ olun. Təşəkkür edirəm. Murad bəy, yemək pişirməklə arası necədir? Beyzbol olan aram kimi. Bilmirəm, bacarmıram, başım çıxmır, əfsus ki. Yoldaşınız ev işlərində kömək edirsiniz mi? Yoxsa siz də bu işin yalnız qadınlara aid olduğunu iddia edən stereotipin tərəfdarısınız? Yox, əsla. Əlbəttə kömək edirəm. Murad bəy, sizcə gəncləri motivasiya edən amillər nələr olmalıdır? Türk serialları. Zarafat edirəm. Məncə, bu cəmiyyətdə öz yerini tutmuş, vacib sahədə uğur qazanmış və digər bu cür şəxslərin onlara nümunə olaraq göstərilməsidir. Mən, məsələn, özüm uzun müddətdir ki, intellektual oyunların oynayıram və bu məndə ondan başlayıb ki, uşaqlıqda sadəcə Rövşən Əskərovu nə harda, nə zaman oyunu oynayarkən televizorda görmüşdüm və belə bir həvəs yaranmışdı. İndiyə qədər də oynayıram. Murad bəy, bəs uğurlu olmaq üçün müasir dövrün insanlardan tələbi nədir? Dayanmamaq. Ələxsus, dayanmamaq ümumiyyətlə hər bir dövrdə vacib olub, ələxsus müasir dövrdə, çünki zamanımızda hər bir şey, insanların çoxu, hamı, yəni bir təşəbbüs irəli sürür və öz yolunu gedir. Bu yolda, bu yarışda az uğur qazanan deyil, dayanan məğlub olur məncə. Bəs, Murad bəy, son olaraq, gənclərə öz tövsiyələriniz varmı? Bəli, yalnız bir tövsiyə, o da ondan ibarətdir ki, tövsiyə sözünü bir YSAMİT ilə yazsınlar.